Salam, axşamınız xeyir olsun əziz və hörmətli şagirdlər. Yenidən Qalata IQ1 çözümlü kitabımızdan, eee, mövzу anlatımlarına, soru çözümlərimizə davam eləyirik. Bu gün Rəşadla inşallah, əməllər mövzusunda testirin eee, 1-ci səhifəsini, yəni seri şəklində gedirik. Bundan sonra növbəti bölümləri 2 gündə bir videolarımızı həm sosial şəbəkələrdə, həm də YouTube kanalımızda izləyə biləcəksiniz. Rəşad, birinci voldan başlağ inşallah əməllər konusunda. Buyur. Ə birinci sualda bizə 3 və 7-nin işlemini verililib. Biz o ona görə 4 və 6-nın işlemini tapmalıyıq. Bunu ona da... görə tapmamız lazımdır, deyilmi? O onu tapa bilərsən. 3-ün yerinə 4, 7-nin yerinə 6 qoyub işlemi həll edirik. Yəni olacaq 4-ün kvadratı çıxılsın. İçərədə nə olacaq? 7-nin çıxacağı, yəni 6-çıx 4, yəni, aha. Üstə i̇şte gəl 6 * 6. Bu da nə eləyir? 16 - 4 = 136. Nə şey eləyir? 48. 48 B bəndidir. Aha. İndi iştiracçılar, siz bütün geometri, məsələn, çözümlərimizdə olduğu kimi istədiyiniz zaman sualları həll edib sorğdan çözümlərinə baxaraq bu şəkildə taktiki təqib eləyə bilərsiniz. Ona görə də bəzən suallar arasında kiçik məsafələr qoymuş oluram. 2-ci sual çox asan bir sualdır, buyur Rəşad. Bə bizə x²y işləməni verib x²y işəm x²nə y² də buna görə biz 8 və 7-nin işləməni xy-nin yerinə qoyub uyğun olaraq həll edirik. Yəni 8-in kvadratı çıxsın, 7-nin kvadratı. kvadratı. 64 - 49 64-dən 49 çıxsa 15 yəni bizimki də 15 elə. Xatırladım ki, bu əməliyyatların əslində çox Çatın arxada suallar var, onlarla sırayla gələcəyiz. Üçüncü sualda hansı sualdı? Buyur Rəşad kardeşim. Eyni qayda olaraq A və B-nin işlemini verib, biz 5 və 4-ü uyğun olaraq həll etməliyik. 5 vur 4 eləyəcə 20. 10 bəndi. Yaxşı suallar, çətin suallar var. Yeni kitabımızda da, yaşıl kitabda da köçün suallarımız var idi. Buyur dördüncü sual Rəşad. 4-cü sualda bizə A və B-nin əməliyyatını verib, eyni qaydalarla XX əməliyyatı = X, x, x verib. Biz burada e, A və B-nin yerinə X qoyaraq e, X-a bərabərləşdirib e, tənliyi həll etməliyik. Hələ A və B və X eyni əməliyyatı bədələdəcəkdir. Bu da nə olacaq? 3x + e, 4x - 4x bu tərəfə atanda deyir. 5x = -4-də x, x nəyə bərabərdir? Mənfi 4.5ə, yəni A yani şıkkı. Hə. Tibi əməllərdə bizdə əslində iki tipli suallar var idi. Həm bu şəkildə yerinə qoymalar, həm də ədədlər üzərində əməllər var idi. Evet, Onlara da sıradan sıra inşallah gələcəyiz inşallah. Zaten iki tipli suallarımız var. Buyur, 5-ci sualda bu şəkildə desən x-in y-nin yerinə 10 qoyuruq, düzdürmü? Evet, Bəli. Amma ancaq e, orta bizə x e, - y-nin kubunun açılışı diye... verilib evet. deyə Sınıfta da mən biraz belə şakallar yapıyorum, yani biraz arafatlar ləyirəm. Aha, deməli uşaqlar x-in yerinə y, on, on y-in yerinə 7 qoyuruq. Bəli müəllim, bəli bəl, halal olsun sizə. Getdi. Amma uşaqlar bu, yani orada hökmən, vəhökmən diqqətli olmaq lazımdır ki, zaten 100 sorularında saniyələri tələb edilən e, suallar bunlardır ki, x-imiz 10-dan 7 çıxılsan 3, üç, 3-ün kubu nəylədi? 27. Heç bu Normal bir şagird bunu heç 5 saniyə, heç zaman həll edə bilmir, düzdürmü Rəşad? Yəni nə ilə məsələ lazımdır? Bunun yerinə x-in yerinə 10-un kubu, nə bilim nə-nə bu şəkildə gələrsə, bunu heç 3 dəqiqə heç bitirə bilməyəcəkdir. Ona görə də Ükman, Vürkman müxtəsər həftəsel vurma düsturuna diqqət etməsi lazımdır. Aha, 6-cı sual çox gözəl bir sualdır bizə iki əməl vermişlər. x²y əməli x dairə y əməli. biz ilk öncə 3 və 27-ni x²y əməlində yerinə qoyub təxirə. E, Deməli, burada necə edəyəcəyəm onda? kök altında 3-cü e, dərəcədən 27. Bu da nə eləyir? 3 eləyir. Yəni e, eyni qayda ilə 4 və 16-nı da əməlimi tapmalıyıq. kök altında 4-cü dərəcədən 16. Hə, burada şey edirəm. Mən ikincisini necə eləbildim desəsən, hə, mötərizənin içi bu karedir, düzdürmü? 4-cü dərəcədən 16 o zaman, aha. Bu da eşittir 2-yə. Aha, 2-yə. O zaman gəlin şəmini yani, iki... dairə olaraq eləməliyik. Tamam, tamam. 2 + 3 2 - 3. Yoxamı? 3 - 2 niye 327. Hə 1-ci 3 olsun. 327. Hə 1-ci 327-dir. Burası 3-dür, burası 2-dir. Bu da eləcəylə 5/1 = nəyə? 5-ə. Devam edək. Mhm. Bəzən biz müəllimlər də, yəni əslində məntiqlərdə, IQ-lərdə çox zaman niyə diqqətliyirik? Eee, 3005 saniyələrə, amma bəzən düzəl tələbələr belə gə bilər. Bizdən daha sürətli tapdıqlar suallar olacaqdır. Buyur عزیز qardaşım. Aha. Bu 2-ci dən 3-cü sualda. Aha. 3-cü sualda bizə ilk öncə biz 2a/5 = 2. 1-ciyi 1-ciyə, 2-ciyi 2-ciyə eşitleyəcəz, deyilmi əşaq? Bəli. Bəli, bəli. Burda a və b-ni tapmalıyıq. 1 saniyə. a = 5. b = 3 e, e, bölü... olur. b = 7 olur. Uğh. A vərə bərdir 5. Kübr getdi 1 də bərabərdir 7 olur. Tamam. Sonra və biz A və B-nin qiymətini işlem incadında yerinə qoyub həlli tapmalıyıq. Onda olacağını 5-in karesi, düzdür mə? Qardaşım. 7-nin karesi böl 2. Bu da 25 + 49 bölünsün 2. Necə eləyəcəyik? 37-dir yəqin ki. Əlbəttə. Uğh onu da fasilə verdim bir balaca. Bunu da 1-ci sual ilə deyir. Çox gözəl suallardır. Yəni ÖSYM-də bu tipli işləm məqamlarında önəm verirlər. Təbii bir də 2 də düşür bəzən. Buyur Rəşad. 8-ci sualın 6-cı sual eyni suallardı. Oxşar suallardı belə deyək. Bize iki işləm verib, ilk öncə 7 və 11 bir işləmini 1-ci də yerinə qoyub. Tamam. 700 + 11/2 109 2 ilə 4-ə də yapmamız lazım deyilmi? Bəli, 4 yerinə qoyuruq, bəli. 3 3 9 ilə 3dür. 1 saniyə, aha. Deməli 7 11-in cavabı 9 olur. 2 4-ün cavabı da 3 olur. Sonra 9 və 3-ü də ikinci işləmdə yerinə qoyub cavab tapmalıyıq. Yəni olacaq nə? 45 - 27 45 - 3-ün kubu. 5/27. O da nə eləyəcək? 18. 18. Yəni deşik. Tamam, bu da 18 elədim. Növbəti sual. 9-cu sualda eyni qaydada A, B, C və D-nin yerinə uyğun olaraq 5, 3, 4 və 6-nı qoyub. Hə, burada rəqəm sayısı cütdür, deyilmi? Bel. Belim. Ondan ne olacak? Buyur Reşat. 10 artı 12. Direkt demeyelim. 2 vurulsun 5. Artı 3 vurulsun 4. 3 vur 4. Artı 3 vurulsun 6. 6. Aşağıda 5 vurulsun. 6 4. 6 4. Vurulsun. 5 çıxı 4. 5 çıxı Uğur. Onda nə şey eləyir onda bu? 10 12 1800, doğru? 8522. 18, 522 bərabərdir, bərabərdir. 40 il yuxarı desən ha? Öskönəsəm 20. Digər. 24 45-in 20. O da nə şey eləyəcəy? 22. Yəni A bəndidir. Mhm belə əməllər konusu inşallah növbədəki mövzumuz. 1-2 e, gün sonra say dizələri, say bəhandları, toplallar, tərəzilər sırası ilə gələcəkdir. Hər kəsə iyi ramazanlar, iyi bayramlar diliyorum. Sağlıklı yaşansın.